Salam. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Hamınızı xoş gördük. İlk öncə yeni ilinizi təbrik edirəm və sizə yeni ildə yeni-yeni uğurlar arzulayıram. Bugün biz İranda baş verən son hadisələri müzakirə edəcəyik. Qonağım Turan TV-nin rəhbəri Qənimət Zahidov bəy olacaq. Qənimət bəy, xoş gördük. Xoş gördük Azər bəy. Mən də həm sizi, həm də sizin bütün izləyicilərinizi bayram münasibəti ilə təbrik edirəm. Qənimət bəy, nə baş verir İranda? Bu son hadisələr axırı hara gedir? Bu son hadisələrin axırının hara getdiyini bilmək üçün ilk növbədə onu bilmək lazımdır ki, bu hardan gəlir? Yəni, təbii. Niyə İranda və ümumiyyətlə bizim yaxın uzaq coğrafiyaya daxil olan bir çox başqa ölkələrdə belə məsələlər baş verir? Bunun mənə görə ilkin səbəbi odur ki, bu cür radikal, sosial, siyasi etiraz hərəkatlarının baş verdiyi ölkələrin siyasi taleyləri tamamilə müəyyən olunmuyor. Yəni, təbii, onların hər birində ya siyasi, ya siyasi olan kimi görükən bir sistemlər, rejimlər var. Amma bir də əsrin tələbləri var, zamanın tələbləri var. Çox təəssüf ki, İran kimi, hətta bu sıraya Azərbaycanı da daxil eləmək olar. Bu cür ölkələrin siyasi taleyləri yeni dövrün zamanın tələblərinə əsasən uyğun olaraq müəyyən olunmuyor. Ona görə də bu cür kataklizmlər baş verir və baş verəcək. Konkret olaraq İrana gələk. Bilirsiniz, əslində bir çox hallarda müqayisə eləmək olar ki, İran bu cür sistemləri olan ölkələrlə müqayisədə nə qədər açıq ölkədir, nə qədər qapalı ölkədir. Bəziləri hətta bunu Ərəb baharı dalğasının davamı da saya bilərlər və burada da açıq müəyyən qədər həqiqət var. Amma söhbət Ərəb baharından, Fars dışından, nə bilim mən, Türk vaizindən getmir. Bütövlükdə indi dünya çox balacadır. Dünyanın bir tərəfində insanların qayğısı, deyək ki, kosmosda mehmanxana açmaqdır, Marsda insan koloniyası yaratmaqdır. Ayın bu günlərdə Yaponlar qaranlıq tərəfinə bir stansiya quraşdırırlar. Dünyanın bir tərəfində belə proyektlər gedir. Amma o biri tərəfində də indi müqayisədə çox bəsit görünə biləcək proseslər baş verir. Məsələn, necə eləyək ki, bir oliqarxı sıradan çıxardıb onun əmlakına əl qoyaq. Necə eləyək ki, pensiyaları azaldaq. Necə eləyək ki, pensiya yaşlarının azaldığı, belə bilirsiniz, bu cür düşük hadisələr baş verir. Amma dünya da axı çox balacadır. Dünya indi, məsələn, nə bilim, 17-ci əsrdə kimi, 16-cı əsrdə kimi çox əhəng şeydir, balaca bir kürədir və bunun bir tərəfində baş verən mütərəqqi proseslər, bir tərəfində baş verən elmi, sosioloji yeniliklər, siyasi yeniliklər o bir tərəfin mütləq etkiləməlidir. Çünki insanlar mahiyyətcə eynidirlər. Onlar həmişə eyni cür yaşamaq istəyirlər. Aşağı-yuxarı eyni standartları bölüşərək yaşamaq istəyirlər. İran dünyaya təbii ki, qapalı ölkələrdən biri sayılır. Amma Şimali təbii ki, Koreya qədər qapalı deyil. Hətta Çin qədər qapalı deyil. İranın özünə görə bir daxili demokratiyası var. Bu, nədən ibarətdir bu daxili demokratiya? Məsələn, rəhbərdən aşağı, ali dini rəhbərdən aşağı bütün seçkili və əsasən seçkili dövlət orqanlarına və vəzifələrinə seçkilər bəlli qaydalar əsasında dürüst keçirilir. Yəni, təkrar deyirəm, bəlli müəyyənləşdirilmiş qaydalar əsasında doğru keçirilir. İndi bu müəyyənləşdirilmiş qaydalar nə qədər ədalətlidir, nə qədər doğrudur, o başqa məsələdir. Amma hər halda bir qayda var, bir standartlar müəyyənləşdirilib və o standartların daxilində rəqabət də təmin olunur, nəzarət də var.
Yəni bu baxımdan məsələn İrandakı seçki sisteminin doğu ədalətlilik dərəcəsini Azərbaycanla müqayisə eləsək, təbii ki, Azərbaycan buna uduzacaq, bu müqayisədə uduzacaq. Eyni zamanda hətta parlament səviyyəsində belə. Daha mən hətta yerli idarəçilikləri demirəm. Bir fərqli orada məsələlər ki, bu prosesləri doğurur. Bu, təbii ki, ilk növbədə iqtisadi vəziyyətlə bağlıdır. İlk növbədə. Çünki bütün ölkələrdə sosial təlatümlərin baza prinsipi, baza təməli sosial-iqtisadi zəminin üzərində dayanır. Əgər insanların həyat şəraiti yaxşıdırsa, rifahı təmin olunursa, orada sosial təlatümlərin baş verməsi az ehtimal olunur. Başqa məsələdir ki, indi biraz inkişaf eləmiş ölkələrdə, təkcə burada Fransada da bir də görsən, böyük-böyük şəhərlərdə insanlar çıxır küçələrə, maşınları yandırırlar, həm polislə müqavimət edirlər, amma bunların standartları biraz fərqlidir. Bunlar azadlıqları təmin olunmuş, amma daha çox təminat və daha çox azadlıq elementləri əldə eləmək istəyən cəmiyyət. İranda indi iqtisadi vəziyyət çox bərbat açılır. Bank sistemi demək olar ki, çökür. Sanksiyalardan sonra ki vəziyyət? Uzun illər orada, 30 ildən çox orada sanksiyalar tətbiq olunub. Bir ara yumşalmaq istədi, sonra Trump gəldi, təzədən o məsələləri kəskinləşdirdi. Bank sistemi faktik olaraq sıradan çıxıb. Hətta mənim bildiyim qədər İranın maliyyə sistemində bir tarazlığın qorunub saxlanılması üçün Rusiya kimi, Azərbaycan kimi ölkələr, Türkiyə kimi ölkələr bu və digər dərəcədə iştirak edirlər. Bu yaxınlarda Türkiyədə bu Rıza Zərrab məsələsi də ortalığa çıxdı. Bu da təxminən həmin cür qeyri-təbi və süni müdaxilələrdən biridir. Onun nə dərəcədə qanunidir, nə qədər qanunsuzdur, o başqa məsələlərdir. Amma hər halda bir dəstəkdir. Öz-özlüyündə orada kim nəyisə qazanmaq istəyir, özü bilər. Amma nəticə etibarilə İranın maliyyə sisteminə dəstəkdir. Amma bu, kənardan verilən dəstəkdir. Daxilin, ölkənin daxilindən o maliyyə sisteminin özünün konstruksiyası çöküb. Bu da təbii ki, istər-istəməz adamların həyatında əks olmur. Bu növbəti səbəbdir. Bu səbəbə hətta ona əlavə edeyim ki, məsələn, bizdə kimi necə bugünlərdə banklar bağlanır, vətəndaşların əmanətləri batır, nə bilim, aliqafların bir-birinin dalıcan harnası pulları çıxır. İranda da bu dəqiqə eyni məsələdir. Sadəcə bizdə bu baş verir, belə deyək, böyük bütün kulkunun altında, İranda da Allah adı ilə. Yəni, çünki dini cəmiyyətdir, ölkənin rəsmi dini var, yəni dini respublikadır. Konstitusiyasında da bir mənalı şəkildə yazılıb ki, İranın rəsmi dini şiəliyin cəfəri məhzəbidir. Dini yəni respublikadır, dini ölkədir, dini rejimdir. Bu da artıq növbəti bir sosial etiraz motivi yaradır və bu motiv nədən ibarətdir? Bizim bir qədər orta yaşlı nəslin yadına gələr. Sovet hökuməti ateist hökuməti idi. Ona görə də Sovet hökumətinin söküşünə yaxın baş qaldıran xalq hərəkətlərinin bətnində bir dinə dönüş vardı. Çünki dövlətin rəsmi ideologiyası ateizm idi və dövlətin bütün başqa atributlarına etiraz yarandığı kimi, eyni zamanda həmin bu ateizm görüntüsünə də etirazlar yaranırdı. Onun əksi alternativ olaraq qoyulurdu. İndi İranda da, baxın, 79-cu ildən bir dini rejim hakimiyyətdədir. Allah adına idarə olunan bir ölkədir və burada ictimai, sosial narazılıqlar söhbət rəsmi təsdiqdən getmir. Sadəcə olaraq bu narazılıqların gətirdiyi dalğada hansısa alternativlər var. Bu alternativlərdən biri də nədir? Ölkənin rəsmi dini ideologiyasına qarşı ateizm. İranda 90-cı illərdən başlayaraq çox sürətlə ateizm yayılır. Bu
din adına, İslam dini adına, Allah adına idarə olunan ölkədə baş verən inzibati, siyasi, ədalətsizliklərin alternativi olaraq ictimai fikri özünə cəlb eləyir. Amma təkcə ateizmdə deyil. Elə həmin 90-cı illərdən başlayaraq bir də bir fars millətçiliyinin görüntülərindən, təzahürlərindən biri kimi İslam dinini ərəb kültürü kimi qəbul edən fars millətçiliyi ona qarşı nəyi qoymalıdı? Zərdüştiliyi. İranda ta 90-cı illərin ortalarından başlayaraq fars gəncliyi əsasən bu gənc nəslinin arasında populyar olub. İslama qədərki İran mədəniyyətinin bura din də daxildir, siyasi etiketlər də daxildir, hətta bədii ədəbiyyat da daxildir. İslama qədərki fars mədəniyyətinin görsənişlərini bərpa etmək, ənənələrini bərpa etmək və onu indiki rəsmi İranın mədəni, mənəvi mühitinə alternativ olaraq cəmiyyətə təqdim etmək xətti var. Bu da bax, indi bu İranda baş verən, bugünlərdə davam edən həmin o sosial etirazlarda özünü göstərir. Bizdə də yəqin sosial şəbəkələrdə müşahidə edirsiniz. Bəziləri bunu tərəfsiz sadəcə olaraq şərh edirlər. Bəziləri tərəf olduqlarını bizdə də bilmirlər ki, məsələn, orada nə bilim, Allahsızlıq baş qaldırıb, hicaba qarşı etirazlardır və bunlar yaxşı deyil. Yəni, bu normal şeydir. Hər kəs öz münasibətini bilir. Əhməd bəy, hicaba dediniz, hicab haqqında Səfransa İran parlamenti müvəqqəti olaraq Tehranda, yəni hicab qadağasını aradan götürüb. Bu da var. Digər tərəfdən dünən də video görüntülərdə görmək olur ki, digər yandan da Ali rəhbərin tərəfdarları millərlə əhali qalxıb rəhbərə dəstək verir və Amerikaya ölüm səsləyir həmşək kimi. Bir yandan da Trump açıq aydın bu nümayişçiləri açıq dəstək nümayiş etdirib nümayişçilərə. Trumpın bu dəstəyi nümayişçilərin xeyrinədir mi, yoxsa ziyanınadır mı? Bilirsiniz, ümumən götürəndə indi uzun illər ərzində 80-ci ildən indiyə qədər neçə il keçib? 37 ildir də yox. Hələ 20 oradan, 17 də buradan. 37 ildir ki, bütün tamamilə informasiya blokadasına alınmış İran cəmiyyəti mərcbər Amerika şüarlarını eşidib. İranların ictimai şüurunda Amerika şeytandır. Bu, ümumiyyətlə, bütövlükdə İslam dünyasının açığı klişelərindən biridir. Ya Amerika düşməndir, ya İngilis düşməndir, ya Çin düşməndir, İsrail düşməndir. Yəni, düşmənlər həddindən artıq çoxdur. Qlobal mənada. Lokal mənada da elə hamı düşməndir. Baxın, bütün müsəlman ölkələri çevrələrindəki bir-birlərini yerləşirlər. Bütün müsəlman ölkələri elə bir-birinə düşməndir. Yəni, bunlar yaxın xarici düşmənlərdir. Və bütün avtoritar ölkələrin hamısında yaxın qonşuları ilə problemləri çox ciddi var. Onlar da yaxın, belə deyək də, balaca düşmənlərdir. Amma bir də uzaqda, bütün bu həmin Abu Batil məntiqi ilə götürsək, uzaqda bütün bu düşmənçilikləri, konfliktləri idarə edən böyük düşmənlər var. Amerikadır, İngiltərədir, İsraildir. Nəyə görəsə İsrail balaca bir ölkə. Mən onların yerinə olsam, məsələn, utanardım açıq. İsrail balaca bir ölkəni bir özümüzün ən böyük düşmənləri sırasında yazmağa. Trumpın söhbət təkcə Trumpda deyil. Trump Amerikanın prezidenti deyil. Obrazı biraz yaxşı olmayan prezidentdir. Açığı, mən yəqin siz də razılaşarsınız və hamının da qənaəti budur ki, bu vaxta qədər ki, Amerika prezidentlərinin arasında ta Amerika dövlətinin yaranmasından indiyə qədər ən neqativ yüklü bir liderdir. Həm bu baxımdan ola bilər qiymətləndirmə, həm də ümumiyyətlə Amerikanın İrandakı proseslərə dəstək verməsi həmin bu dəyişiklikləri arzulayan adamlara qarşı istifadə oluna bilər. Amma bir də var ki, Amerika dövləti hesab edir ki, İranda
demokratiya uğrunda, azadlıqlar uğrunda bir proses başlayıb və həmin proseslərə münasibətini bildirir. Əgər baxın, əgər bu proseslər geri dönməz xarakter alacaqsa, o baza varsa, o canatım varsa, o trend varsa, Trump'ın və yaxud Amerikanın orada hansı bəyanatlar verməyindən asılı olmayaraq bu proses davam edəcək. Mən hesab eləmirəm ki, Trump'ın və yaxud bir başqasının dəstək verməsinin hansı pozitiv, negativ nəticələrindən asılı olmayaraq bu proseslərin taleyinə həllici təsir göstərmiş olsun. Çünki, necə deyərlər, şərq incə məsələdir. Əlmət bəy, harca bir ay bundan əvvəl İranın ali rəhbərinin belə bir açıqlaması var. Hakimiyyət iqtisadi böhrandan çıxış yollarını axtarmır, daha da vəziyyəti gərginləşdirir. Mən onlara tövsiyə edirəm ki, xalqa qulaq assınlar. Amma Azərbaycanda biz son günlər yəni bu hadisələr baş verəndə görürük ki, bəziləri bunu planlı olduğunu qeyd edir ki, bu birbaşa ali rəhbər tərəfindən planlaşdırılmış bir şeydir, ruhaninin yola salınma mərasimi kimi. Siz necə qiymətləndirirsiniz? Belə bir ehtimal ola bilər mi? Bilirsiniz, bu komplo teorisi deyirlər, buna kompromat teoriyaları kimi bir şeylər var. İndi məncə İranda daha çox İran mühacirətinin hətta arasında, ölkənin içində o qədər də yox, daha çox xaricdəki, axı İranların xaricdə çox böyük diasporası var, çox böyük kütləsi var, zaman-zaman axışırlar. Bunların da arasında bəzi fikirlər var ki, bu Sepahın oyunlarıdır. Yəni Sepah, o Sepah, dinləyicilər üçün bir qədər hamı bilir Sepah hanımın qulağına deyib, amma bu təşkilatın adı Sepah-i Pasdarani İnqilabi İslami belə deyilir. Yəni İslam inqilabının uğurlarının qorunması təşkilatı. Bir növ xüsusi xidmət orqanıdır. Bu Sepah Həsən Ruhaniyə qarşı, Həsən hakimiyyətdəki Həsən Ruhani cərəyanının sıradan çıxarılması üçün belə sosial çaxnışmalar yaradır. Kimi bir nələr var? İndi siz dediniz, məsələn, Ayətullah Xameneyinin də təşəbbüsü ola bilər kimi fikirlər var. Amma mən bu məsələləri açıq ciddi qəbul eləmirəm. Nəyə görə ciddi qəbul eləmirəm? Baxın, bundan əvvəlki bu Əhməd Necad prezident seçilən vaxtı bir yaşıl hərəkat deyilən bir şey vardı İranda. O bundan da biraz geniş idi məncə, əhali baxımından. Hə, mən məqsədim o deyil ki, onun ölçülərini deyim. Həsən təbii, biz qeyd edirsiniz, çox böyükdür. Baxın, İran böyük, uzun dövlətçilik tarixi olan məmləkətdir. Xüsusilə həm Şah dövründə, bu İslam inqilabından əvvəlki Şah dövründə, həm də İslam inqilabı dövründə danospazlığın ən kütləvi şəkildə tətbiq edildiyi bir ölkədir. Danospazlıq deyəndə nə? Yəni ki, insanların, vətəndaşların xüsusi xidmət orqanlarının agentura şəbəkəsinə ən kütləvi şəkildə cəlb edildiyi ölkələrdən biridir. Biri gəlmişəm, bu problem Azərbaycanda da var. Yəni, belə demək mümkündürsə, hər iki nəfərdən biri yox. Hər iki nəfərdən bəlkə 1.5-i, 1.7-si orta hesabına, xüsusi xidmət orqanlarının agenturasıdır. Amma burada fikir verin. Həmin yaşıl hərəkat dövründə birdən-birə milyonlarla insan küçəyə çıxdı. Bu nə Sepahın təşkil elədiyi bir şey deyildi, nə ali dini rəhbərin uyğun strukturlarının təşkil etdiyi, başqa strukturlarının təşkil etdiyi bir şey deyildi. Və açığı heç həmin o zamanların favoriti olan Musevinin şəxsiyyətinə, belə deyək, vurğunluğun da tamamilə göstərişi saymaq olmazdı. Bu, İran cəmiyyətinin potensial narazılığının ifadəsi idi ki, alternativ axtarır cəmiyyət. Bu bir. İkincisi, avtoritar rejimlər heç zaman, hətta onu nəzərə alsaq ki, xüsusilə də bu iqtisadi böhran şəraitlərində bu cür eksperimentləri aparmazlar. Sovet hökumətinin son zamanlarında da bu yerli
həm istəyir Moskvada, həm başqa müttəfiq respublikalarda bu xalq hərəkatları ki başladı. O zaman da bu teoriya vardı ki, bu KGB-nin oyunlarıdır, falanlarıdır, belə-belə şeylər. Amma bütün bunlar hamısı boş-boş söhbətlərdir. Əslində, əksinə, bu sepahın oyunlarıdır, bu ali din rəhbərin məsələsidir, bu ehtilatın qurğusudur kimi fikirlərin özü həmin bax, sepah tərəfindən, ali dini rəhbərin yurisdiksiyasında olan başqa xüsusi xidmət orqanları tərəfindən şayiə şəklində cəmiyyətə ötürülən xəbərlərdir. Əksinəsi belədir. Bu doğrudur yəni. Qənimət bəy, biz o video görüntülərdə bunu görürük ki, İran bayrağı orada yandırılır, hətta ali rəhbərin plakatları cırılır və üstəlik binalar yandırılır. Getdikcə radikallaşma bu prosesdə nəyi göstərir? Yəni, daha da radikallaşmaq İrana bir xeyir verə biləcəkmi, yoxsa ikinci bir Suriyə biz İranda görə bilərik mi? Ümumiyyətlə, belə bir şey olar mı? Yox, mən inanmıram ki, növbəti bir Suriyə məsələsi İranda baş versin. Amma bilirsiniz, hansı hallarda baş verə bilər? Məsələn, əgər Rusiyanın həmin proseslərə kobud müdaxiləsi olsa və başqa bu cür dövlətlərin, təbii olacaq. Suriya variantı ola bilər. Amma İran cəmiyyətinin özünün təşəbbüslərinə, hökumətin tədricən anlaşıqlı yanaşması, geri çəkilməsi və bayaq siz dediniz, İran parlamentində hicabla bağlı müəyyən qədər geriləmələr olub, bu əslində həmin bu proqnozlaşdırılan proseslərin nəticəsidir ki, belə bir hay-küy qalxa bilər. Nəyə görə İranda, Suriyadakı və başqa ərəb ölkələrindəki kimi qanlı ssenariləri şəxsən mən bir az real hesab eləmirəm. Amma burada deyirəm, ola bilər. Orada çoxlu sayda başqa faktorlar var. Çoxlu sayda başqa müdaxilə imkanları var. Ən arzu olunmaz müdaxilələr olsa təbii ki, hər cür ssenari mümkündür. Bunu mümkün eləyən bir də bir mühüm səbəb var, onu da deyim bəri başdan. Bilirsiniz, indi bax bir neçə gündür davam eləyən o proseslərin vahid lideri və proseslərin məsuliyyətini üzərindən götürən vahid təşkilat və yaxud təşkilatlar bloku yoxdur. Hələ ki, o proseslər orada kör təbii gedir. Mən Bəli, bir neçə gündür açıqı maraqlanıram məsələyən. Ümumiyyətlə, mən əvvəllər də, 90-cı illərdə də İran məsələsi ilə bağlı çox ciddi şəkildə maraqlanmışam. Sonra davamlı olaraq oradakı proseslərlə bağlı informasiyaları alıb özüm üçün təhlil edəmişəm. 98-ci ildə hətta İran reallıqları ilə bağlı bir kitabım da çıxıb. Yəni, daimi faktik olaraq diqqətdə saxladığım bir məsələdə. İran cəmiyyətini Suriya cəmiyyətindən fərqləndirən bir xeyli şeylər var. Birincisi, baxmayaraq ki, 30 ildən yuxarı çox agresiv və represiv bir rejim var, amma açıqı İran cəmiyyətinin ziyalılıq göstəricisi Suriyada və məsələn Libyada olduğundan yüksəkdədir. Hətta Misirdə olduğundan yüksəkdədir. Yəni, bu cəmiyyətin bir ziyalılıq göstəriciləri var açıqı. Başqa tərəfdən bir rifah məsələsi də var. Doğrudur, İranda da korrupsiya ayətullahların Allah adına həyata keçirdikləri, tətbiq etdikləri korrupsiya şiddətlidir, var. Amma orta biznes İranda həmişə olub. Orta biznesin azadlıqları, məsələn, Azərbaycanda yoxdur orta və kiçik biznesin azadlıqları. Amma İranda bu olub. İndi başqa məsələdir ki, orada orta biznesdə, kiçik biznesdə ona görə çökməyib ki, orada bir mənalı şəkildə belə oligarxiyanın siyasəti olub. Bu, bütövlükdə ölkənin özünü bütün beynəlxalq aparıcı güclərlə qarşı-qarşıya qoymasının nəticəsində iqtisadiyyat çöküb. Ölkəni bu hakimiyyət, bu rejim dünyadan təcrid etdiyinə görə bu iqtisadi sistem çöküb. Amma orta biznes həmişə olub. Bu faktorlar ölkəni ən arzu olunmaz, ən qanlı ssenarilərdən bir qədər sığortalayan bir şeydir və bizim burada özümüz üçün dərs çıxara biləcəyimiz bir şeylər var. Azərbaycan cəmiyyətində orta və kiçik biznes yoxdur. Cəmiyyətin ziyalı təbəqəsi tədricən və məqsədyönlü şəkildə vurulur, sıradan çıxarılır, bir qədər qürursuzlaşdırılır.
Bu gələcəkdə Azərbaycanda hər hansı bir yenilik, mən demirəm amma mütləq radikal bir inqilablar filanlar ki, mütləq olacaq. Amma bütövlükdə cəmiyyət onun başında kimin olmasından asılı olmayaraq, istəyir İlham Əliyev olsun, istəyir Kim Çen nədir, o cür elementlərdən biri olsun. Bu coğrafiyada mütləq bir yenilənmə olmalıdır, mütləq. Və həmin yenilənmə zamanına biz həmin faktorlarla getməsək, çox qanlı hadisələr baş verə bilər, çox təəssüf ki. Buna görə də mən hesab edirəm ki, İranda Suriya kimi hadisələr açığı inanmıram baş versin. Real görsənmir. İndiki halda real görüşmür. İndi orada bilirsiniz, ordu inanmıram kütləvi şəkildə bu ictimai etirazların üzərinə getsin. Parçalanma bu qədər olmamalıdır, yəni Suriyadakı qədər. Çünki Suriyada fərqli məsələlər açıqı girdi, nəyi dağıtdı. Başqa tərəfdən Suriyada hakimiyyətə qarşı güc əhalinin çoxluğuydu, hakimiyyət azlıqdaydı. Bir də kənar təsirlər, kənar müdaxilələr bir məzhəb fərqliyini, məzhəb düşərgələrini radikallaşdırdı və çox qanlı ssenarilərə gətirib çıxartdı təəssüf ki, amma İranda biraz ağlım kəsmiş o məsələlər olsun. Təlimək bəy, son sual, İranda hər hansı bir dəyişikliklərin baş verilməsi və yaxud da inqilab olması halda Azərbaycana nə kimi təsirləri ola bilər, qonşu dövlətdir və... Çox böyük təsirləri ola bilər. Birincisi, Azərbay, biz bu hadisələrdən bayaq da dedim, özümüz üçün bir hələ indiki halında belə dərs çıxarmalıyıq. Bəzi məsələləri özümüz üçün bir ibrət dərsi olaraq götürməliyik. Bu nədir? İranda ünvanı bəlli olan, adresləşmiş, ictimai fikri davamlı olaraq məşğul eləyən mərkəzləşmiş müxalifət yoxdur. Dissidentlər var, təbii ki, hər yerdə olduğu kimi. Amma bu cür nəhəng sosial hadisələr baş verdi. Baxın, bu nəyi göstərir? Onu göstərir ki, narazılıqlar, etirazlar cəmiyyəti boğaza yığanda onun təşkilatlanması və yaxud təşkilatlanmaması önəmli olmuş. Azərbaycanda təşkilatlanmış müxalifət var. Bəziləri deyirlər ki, bu çox zəifdir, bəziləri deyirlər ki, nəmi qocalıb getməlidir. Hətta bu, təbii ki, bu prezident aparatından ortalığa atılan şüarların ictimai yorumlarıdır. Amma İrandakı kimi, hə? Hə, yəni, tutaq ki, yaxşı, müxalifət yoxdur və getdi. Bu, nəyi xilas edir ki? Bax, İrandakı hadisələr göstərir ki, hətta müxalifət olmasa da günün birində daha qanlı hadisələr baş verə bilir. Deməli, Azərbaycan hökuməti birincisi özü üçün nəticə çıxarmalıdır ki, nə zamansa baş qaldıracaq həmin bu cür sosial ixtişaşların qarşısında böyük ümumilli qisasdan onları xilas eləyən bir müqəddəs qoruyucu mələk varsa, o ölkədəki təşkilatlanmış müxalifət olmalıdır, vətəndaş cəmiyyəti olmalıdır. Ona görə də bu sektorları boğmaqla açığı hökumət özü üçün gələcəkdə çox pis aqibətlər hazırlayır. Bu ferzonası olmasa vətəndaş cəmiyyəti və müxalifət təşkilatları həmin gələcəkdəki o qisasla, o körtəbi qisasla hökumət birbaşa üz-üzə gələcək. Birbaşa. Bu bir. İkincisi, bizim cəmiyyətin özünün çıxarmalı olduğu nəticələr var ki, əgər bu cür həyatın bu cür ağırlaşmasının səbəbi bu qədər dərinləşmiş sosial-iqtisadi fəlakətlərin səbəbi idarə eləyən rejimdirsə, idarə eləyən siyasi strukturdursa, siyasi hakimiyyət isə nəzərə alsaq ki, Azərbaycanda da hakimiyyətin siyasi mahiyyəti yoxdur, amma hər halda şərt olaraq siyasi strukturlaşmış bir qurum adlandıraq. Ona qarşı çıxmaq olur, ona qarşı etirazları bildirmək olur.
Gəldik indi sualın əsas mahiyyətinə ki, Azərbaycana bunun nə təsirləri olacaq? İranın şimalında Azərbaycanlılar yaşayır, Azərbaycan türkləri yaşayır və eyni zamanda Azərbaycanın, bizim Azərbaycanın cənubunda bir etnik dalışlar da var, etnik türklər də var. İranın da şimalında etnik dalışlar və etnik türklər yaşayır, eləmi? Bəli, eləmi. Hələ ki, açığı, bu proseslər İranın mərkəzində və mərkəzi əyalətlərində gedir. Əsasən, farsların yaşadığı. Bəli, Tehran və digər Təbriz və digər bölgələrə hələ sıçramayıb bunlar. Tehranda var, Tehranda var, amma Təbriz və hər halda Azərbaycan deyək də, Azərbaycan coğrafiyasında İranın bu hadisələr baş qaldırmayıb. Bunun da səbəbləri var, açığı çalışaram bir iki qısa da olsa o barədə danışım. Deməli, bu hadisələr İranın şimalına, yəni Azərbaycanların çoxunluqda yaşadığı coğrafiyaya sıçrasa ki, hər halda ehtimal eləmək olar ki, sıçrayacaq. Sıçrasa, bunun Azərbaycana, bizim Azərbaycana təsiri çox böyük olacaq. Sıçramasa belə, qonşuluqda baş verən bu proseslərin nə qədər uzanması, nə qədər davam etməsindən asılı olmayaraq Azərbaycana təsirləri olacaq. Çünki gözümüzün qarşısında baş verən bir nümunədir. Nəyə görə bu Azərbaycana, üzr istəyirəm, dəqiqləşirəm, bizim anlamımızda Güney Azərbaycanla və Şimali İranda bu proseslər başlamır. Axı, məntiqlə götürəndə İranda böyük siyasi dəyişikliklərin, demək olar ki, hamısı məhz Güney Azərbaycan ərazisindən, Təbrizdən başlayır. Mən indi nə Səttarxan, nə Xiyabani, nə Pişəvəri hərəkatlarını nəzərdə tutmuram, amma Allah belə bax, son 2006-cı ilin may ayında bildiyim qədər orada çox böyük proseslər, etiraz aksiyaları başladı. Etiraz dalğası oldu, bəli. 2006-cı ildə. 2015-ci ildə, məncə o da iyul ayıydı, nə idisə, yenə bütün Güney Azərbaycan şəhərlərində bir Urmiya falan hərəkatları oldu birinə. Sonra 2016-cı ilin yenə noyabr ayında çox böyük hərəkatları oldu. Amma baxın, yaşıllar hərəkatına azərbaycanlılar qatılmadı. Yaşıllar. Niyə qatılmır? Baxmayaraq ki, yaşıl hərəkatın lideri Musəvi azərbaycanlıydı. Xamnədəndir. Ayətullah Xamenei'nin kəndçisidir. Niyə azərbaycanlılar qatılmadı? Çünki İslam inqilabından sonraki sərt və qanlı represiyaların başında dayanan və Güney Azərbaycanda xeyli progressiv adamların, vətəndaşların minlərlə represiya olunmasında, məhv edilməsində iştirak eləyən dövlət cəza aparatının başçılarından biri Musəvi idi. Azərbaycanda ictimai fikir onu Musəviyə bağışlamadı və ona doğrudan da dəstək vermədilər. Amma indiki proseslərdə azərbaycanlılar hələ nə mühacirətdəki Azərbaycan diasporu, Güney Azərbaycan diasporu, nə də ölkənin daxilindəki Azərbaycan, Azərbaycan icması, Azərbaycan coğrafiyası buna hələ qarışmayıb. Orada hər zaman ama başlaya bilər. Niyə qarışmır? Hələ təmkinli dayanır Azərbaycan tərəfi, belə deyək, Güney Azərbaycan. Bilirsiniz, biz bəzi məsələləri bir qədər dəqiqləşdirməliyik. Bir uzun baxın, bu təxminən hətta İslam inqilabından dərhal sonra bir konstitusiya modeli vardı. Bunu hazırlamışdı Kazım Şəriət Mədari. Ayətullah Kazım Şəriət Mədarı İslam inqilabının İranın daxilindəki liderlərindən biri idi və Azərbaycanlı idi. Bir qədər qabağa da gedim ki, o zaman Şah hökuməti Xameneyini edam eləmək, öldürmək istəyəndə Kazım Şəriət Mədarı Ruhullah Xameneyə Ayətullah rütbəsini verib onun toxunulmazlığını təmin edən adamlardan biri idi. Yəni, o xilaskar idi. Bu qədər ağır, çəkili bir adam idi.
Bilirsiniz, İranda da bu Ayetullah sistemi hatta Şah zamanında belə idi ki, onların haqqında idam hükmü zat çıxarmaq olmaz. Ona görə sürgün edilir onu. Amma Kazım Şəriət Mədarinin təqdim elədiyi konstitusiya layihəsində İran xalqlarının dillərindən və digər etnik hüquqlarından istifadənin daha geniş bir ölçüləri vardı, təklif olunurdu. O konstitusiya təbii ki, Xameyni rədd elədi, o vaxt onu qəbul eləmək ki, İranın bütövlüyünə, birliyinə xələl gətirir. Kazım Şəriət Mədarini də çərrədib öldürdülər. Orada çox böyük represiyalar oldu. Məsələn, təxminən 37-ci ildə Stalin represiyalarının bənzəri kimi bir şeylər baş verdi, Allah göstərməsin. O vaxtdan mən hesab edirəm ki, azərbaycanlıların ümum İran miqyasında siyasi proseslərə bir qədər etimadsız yanaşma ehtiyatlılığı var. Yəni, adamlar bir xofla baxırlar, şübhə ilə baxırlar ki, orada nə baş verirsə o bizim ziyanımızda ola bilər, yoxsa ola bilməz. Bu bir. İkincisi, ikinci məsələ nədən ibarətdir? Azərbaycanlılar hesab edirlər ki, azərbaycanlıların ictimai fikrində belə bir şablon var ki, əgər İran miqyasında baş qaldıran hər hansı sosial-siyasi hadisələrin kontekstində Azərbaycan coğrafiyasının və azərbaycanlıların özəl haqları nəzərdə tutulmursa, bu muxtariyyət də ola bilər, konfederativ İran şəklində gələcəyi nəzərdə tutmaq da olar, o məsələlərə biraz ehtiyatlı yanaşmaq lazımdır. Amma bu o demək deyil ki, Azərbaycanda bu proseslər başlamaya bilər. Bu vaxta qədər də, bax, 2006-dan sonraki ən azı biz 3 böyük hadisəni xatırlayırıq, ən azı 3 böyük hadisəni. Azərbaycanda, yəni Güney Azərbaycanda baş verən hər 3 böyük ayaqlanmanın əsas motivi nə olub? Etnik kimlik. Bəli. Birində televiziyada Azərbaycanına qarşı, türklərə qarşı təhqirlər. Sonra bir qəzetdə, nəsələn, İran hansısa məşhur bir qəzetində çıxmışdı. Sonra Urmiya gölə ətrafında olub. Sonra, nə bilim, bu adicə futbol fərqlərindən olub. Persepol traktor sazi rəqabətindən. Hər halda bir etnik kimlik burada bilirsiniz. İndi Azərbaycanlılar orada müxtəlif rəqəmlər deyirlər. Amma hər halda əhalinin nə qədər kobud hesablasan, əhalinin 3-də 1-dən artığı, İran əhalisinin 3-də 1-dən artığı azərbaycanlılardır. Bu, İranın çox böyük demografik komponentlərindən biridir. Ona görə bu zümrə, bu kateqoriyadan olan əhali belə deyək də, özünə bir qədər müstəsna haqları tələb eləmək iddiasındadır. İndi bu proseslərə qoşulacaq, qoşulmayacaq, onu açığı mən də izləyirəm. Bəzi, belə deyək, məsləhətləşdiyim adamlar da var bu Güney Azərbaycanlıların arasında ki, bu, siz bu nələri necə nəzərdə tutursunuz. Yeri gəlmişkən, orada yayım eləyən Günaz TV idi hər halda, məncə. Amma mən bilmirəm, Günaz TV-də indi bu məsələlərlə bağlı hansı mövqeyi tutulub. Amma prinsipcə o proseslər ki, azadlıqların, yəni qlobal azadlıqların, söhbət vicdan azadlığından gedir, insan haqlarından gedir. Həmin azadlıqların uğrunda hər hansı bir proses başlayıbsa, məncə o proseslərə bu qədər ehtiyatlı yanaşmağın mənası yoxdur. Biraz daha həssas yanaşmaq olardı. Qənimət bəy, təşəkkür edirəm vaxt ayırdığınız üçün minnətdarıq. Dəyərli izləyicilər, bir daha sizi yeni il münasibətinə təbrik edir və sizə 2018-ci ildə həqiqətən Cümhuriyyətimizin 100 illiyində demokratik Azərbaycan uğrunda güclü mübarizə aparmağı arzulayıram. Çox sağ olun, 2018-də görüşmək ümidi. Sağ olun, sağ olun.